Allah haqqı, bu olan altım yox idi, Quran haqqı. Çıxırdım, hamasa gedim, antipresparatım yox idi. Qolumun altında püskürtdüm, Allah hamd olsun. Qollarımın tərin bir dəqiqə ki, saxlamaq saxladı. Bilirsiniz niyə? Çünki orqanik olduğuna görə. Siz hansısa aspirisiya bozduxanı qolunuzun altında vura bilərsiniz. Sonrası qolunuzu yandırıb dökəri. Allah haqqı. Bunu çox gözəl bir məhsul olduğuna görə qolumun altında vurdum. Deməli, onun yaşlı göy. Göy rəngi antisigaradır. Kim ki evdə sigaret çəkəni var, yoldaş sigaret çəkir. Gördür sıra sigaretin iyisini, qoxusunu aparır. Çox gözəl bir şeydir. Bir də balıq, məhvətdə balıq pişirirsiniz, kutlada balıq pişirirsiniz. Məsələn üçün, evə də olur iyisi. Tez o dəqiqə balığın iyisini, qoxusunu aparır. Bir də sizə ən gözəl vasitələrimizi deyəcəm. Hamısını gətirib, hamısı haqqında məlumat verə bilərdim. Şahid sağ ol. Samallah sənin canına dəyməsin. Böyüklükdə nəsil olmayasın. Deməli, təsəvvür edin ki, paraşoklardan danışım sizə. Bu ariyerlər var, dükkanlarda, mağazalarda. İçindən o qədər şey dökürlər ki, şüşə, şüşə qırıntısı, onun bizdə videoları var. Şüşələr paltarları cırıq-cırıq eləyir. Mən deyirəm ki, paltarlar əvvəl yurdu, mən deyirəm ki, mənim paltarım, indi bu qatdığım paltarım gedir 500 il, nəyə görə? Maşın təzə, paltar təzə, düzdür, paraşoklu da təzə, bundan firmadan qabaq. Deyirəm, bu paltarlar niyə deşilir, bunun nə var ki? Sonra məlum oldu ki, bu ariyerlərin patilkası var, yaxşısı var, pisi var, içində şüşə qırıntısı, qum qırıntısı qatırlar, bizim paltarlarımız ona görə cırılır. İndi bizim bütün təmizləyici vasitələrimiz, qab şampunu, gələn, sonra banyo vici, gələn təmizləyicimiz, digər yuvucu vasitələrimizin hamısını paltar yanmaşını tökə bilərsiniz. Siz deyə bilərsiniz ki, Pərvanə xanım təsdiqləyir və tökür ona görə paltar yanmaşını. Xoş gəlmişsiniz xanım. Deməli, əyləşin. Sağ olun, necəsiniz? Deməli, paraşodun bitib, yoxdur. Əlacın da yoxdur, mağazada tökə bilmirsən. Ersaqdan normal bir həftəyə gəlir, Pərvanə xanım bilir. Bir həftəyə gəlir və fikirləşirsən ki, bir həftəyə qədər mən paltarımı nəyə yuvalıyam, fikirləşirsən. Və əlində də pulun yoxdur. Qab şampunundan bircə damcı. Əgər görməmişsinizsə, açın, içində baxın. Açın xanım, içində baxsın. Türkiyə, təmiz Türkiyə əmalıdır, Türkiyə istehsalı, Türk ifracatı, tərkibi rita bitkisi və Türkiyədən Azərbaycana gəlir, Türkiyədən bütün Avropaya açılır. Açın, içində baxın, bircə damcı qab şampunundan açcana tökürsünüz paltar yanmaşının içinə, biraz banyoyucu tökürük, hamam tuvalet təmizləyən, biraz gələn təmizləyici, biraz yuyucu məhsullardan inandırım ki, qızlar, paltarlar qar kimi olur. Pərvanə xanım demişdən, tər təmiz olur. Axın səhvə, nəyə nə yumus paltarlar? Yəqin bunlarla yumus, 100%. İndi paraşoklarını alıb işlədirəm. Yəni, ağ paltarlarla, rengli paltarlarla olanlar istifadə edirəm. Qutaran vaxtı, bir də görsən gecikdir də, sifarişlər gecikəndə bunlarla istifadə edirəm. Baya və gecədə gələdə. Paxtalardan gecə iyi gəl. Çox qəşəm. Deməli, qızlar, bu qap şampunu mən 6 il bundan qabaq firmada, işte, təzə yazılanda, ilk dəfə bu qap şampunun gözəlliyini mamamda gördüm. Mamam da buradadır, yəni ən dağ bir çək bizim ərsaqçımız mamam buradadır, əyləsi. Yəni, gəlin böyüklərinə saygı duyaq. Mamama dedim ki, mama danışmaq istəyirsən? Mamama dedim ki, mama, sən əllərin feyri niyə belə cırıq-cırıq? Oturub orada öz desin, sən mikrofon verəcək desin. Feyri əllərin cırıq-cırıq eləmiş, cırıq-cırıq. Dedim ki, gəl sənə bir dənə qab şampunu verim, əllərini yox. Dedim ki, nə fərqi var, şampun şampundur da. Dedim, yox, verim, sən qablarımı yox, bax, yolun keyfiyyətindən sonra mənə deyərsən, fərqini yayaq. Hə, verdim qab şampunu, 3-4 gün qabları yuvanın sonra arvadın əlləri gül kimi oldu. Deyir, 3-4 dənəsini az satsın, nəsə o yerəcək əsən. 3-4 dənəsini deyir ki, mənə gətir, deyirəm.